İzləyiciləri çoxdandır sizlərə video təqdim eləmirik. Bildiyiniz kimi artıq 1-ci və 4-cü qruplar üçün 2-ci şans imtahanına artıq təqribən 10 günə yaxın bir vaxt qalıb və sizlərə dəstək olmaq üçün videolar çəkməyə davam etdirəcəm. Bugünkü mövzuda maqnit sahəsinin enerjisinə aid 20 sualın izahını verəcəm. Onu da qeyd edeyim ki, əvvəlki videolara baxsanız kanalımızda 1-ci hissədən bütün mövzular, 2-ci hissədən isə bu mövzuya qədər olan digər mövzulara aid testləri izah eləmişik. İmtahan qabağı bu videolara baxın, çünki çox faydalı olacaq. Havalar isti olduğuna görə ola bilər ki, əvvəlki qədər həvəsiniz olmaya bilər, amma daha da səbirli olun və əlinizdən gələni edin ki, sonra peşmançılıq hissi keçirməyəsiniz. Hər birinizə xoş seyirlər. Sarğacın induktivliyini 3 dəfə azaltdıqda konturdakı cəryan şiddətini necə dəyişmək lazımdır ki, onun maqnit sahəsinin enerjisi 27 dəfə artsın. Əvvəlcə maqnit sahəsinin enerji düsturunu yazarıq. W bərabərdir LI kvadrat bölünsün 2. Bizə nə deyir? Deməli, induktivliyi 3 dəfə azaltsaq, cəryan şiddəti necə dəyişmək lazımdır ki, enerji 27 dəfə artsın. Enerjinin üzərindən göstərirəm, 27 dəfə artsın. Deməli, induktivlik 3 dəfə azalırsa, yəni vuruqlardan biri 3 dəfə azalırsa, digəri 81 dəfə artmalıdır ki, bunların hasili 27 dəfə artma bərabər olsun, belə göstərək. Deməli, i kvadratı neçə dəfə artmalıdır? 81 dəfə artmalıdır. İnin kvadratı 81 isə inin özünü neçə dəfə artırmaq lazımdır? 9 dəfə artırmaq lazımdır. Ona görə olacaq burada Y variantı. İkinci sual. Sabit cəryan mənbəyinə aktiv müqaviməti nəzərə alınmayan sarğac qoşulmuşdur. Sarğacın maqnit sahəsinin enerjisini hesablayın. Gördüyümüz kimi bu qapalı dövrədir və ya tam dövrədir. Əvvəlcə buradakı cəryan şiddətini hesablayarıq. İ bərabərdir. Epsilon bölünsün. R üstə gəlsin. R ifadəsi ilə. Epsilon 8-dir. Böyük R xarici müqamət 3. Daxili müqamət 1-dir. 8 bölünsün 4. Bərabərdir 2 amper. Bizdən enerjini soruşur. Enerji də bərabərdir. LI kvadrat bölünsün 2. İnduktivlik verilib 0,3 böl 2. Cəryan şiddəti də 2-dir, kvadratı 4. 4 ilə 2-ni ixtisar etsək, 2, 2 vur 0,3 bərabər olar 0,6 joul. Cavab C variantı. Sarğaclardakı maqnit seli və maqnit sahəsinin enerjisi arasındakı münasibətlərdən hansılar doğrudur? Sarğacların aktiv müqaviməti nəzərə alınmır. Əvvəlcə baxaq görək burada 2 dənə rezistor götürülüb və bunlar bir-birinə nəzərən necə birləşib? Paralel birləşib. Paralel birləşmədə bilirik ki, gərginlik sabitdir. Deməli, gərginlik sabit olduğuna görə, U konstant olduğuna görə, I bərabərdir, U bölünsün L ifadəsinə əsasən biz cəryanları müqayisə edəcək. Deməli, müqaviməti kiçik olanın cəryanı daha böyük olur. Üzərinə göstərə bilərik. Məsələn, ikincidən keçən cəryan, yəni rezistordan keçən cəryan, buna I desək, I. R-dəki R hissəsindən keçən cəryan isə 3 I-yə bərabər olacaq. Çünki R-dən tərs asılıdır. R-i böyük olanın I-si kiçik olur. İnduktivliklər də fərqlidir burada. Ona görə maqnit seli üçün düsturları qeyd edərik buradan. Fi 2 bölünsün fi 1 və ya fi 1 böl fi 2 yazıq. Fərq eləməz. Fi 1 böl fi 2 bərabərdir. L1 vurulsun I1 bölünsün L2 vurulsun I2. L2 gördüyünüz kimi 3L'dir. L1 isə L. Yuxarıda yazıram L vurulsun. Dedik ki, müqaviməti kiçik olan hissədən keçən cəryan böyük olur. Yuxarıdan keçən cəryan 3i-dir. Aşağıda L2 3L-dir. Vurulsun. Cəryan isə i-yə bərabərdir. Yuxarıda da 3L-i, aşağıda 3L-i olduğuna görə nisbət nəyə bərabərdir? 1-ə. Deməli, fi 1, fi 2-yə bərabərdir. Bizdən həm də enerjini soruşur. Bilirik ki, fi sabitdirsə, enerji üçün
fi böl 2 düsturundan istifadə edə bilərik və ya fi kvadratı böl 2 el. Burada rahat olan fi bölünsün 2 düsturudur. Nəyə görə? Çünki filər eyni olduğuna görə enerji idən düz asılı olur. Enerji idən düz asılı olur. Deməli, birincinin cəryanı 3 idi, digərində isə idi. Deməli, buradan da görürük ki, enerji cəryanın düz asılı olduğuna görə W1 bərabərdir 3 W2-yə. Doğru cavab olacaq burada 2 ilə 4, yəni A variantı. 4-cü sual. Sarğacdan axan cəryan şiddətini artırdıqda doğru ifadəyə seçməliyik. Nələr soruşur bizdən? Sel, induktivlik və enerji. Bilirik ki, verilmiş sarğac üçün L sabit kəmiyyətdir. O, cəryan şiddətindən, seldən asılı deyil. Deməli, induktivlik artar, induktivlik azalar variantları səhvdir. Induktivlik dəyişməz olmalıdır. Sonra, maqnit seli L sabitdir. Deməli, I-dən düz asılı olacaq, fi bərabərdir L-I düsturunə görə. Cəryan artıbsa, sel artar. Deməli, maqnit seli artar, bu doğru cavabdır. Qabağına bir işarə qoyaq. Sel azalır, səhvdir. İnduktivlik artar, induktivlik azalar, bunlar da səhvdir. Sonra isə maqnit sahəsinin enerjisini soruşur. L sabit olduğuna görə, maqnit sahəsinin enerjisi LI kvadratı böl 2 düsturuna əsasən hesablanar. I artdığına görə enerji də kvadratik olaraq artır. Deməli, enerji artar doğrudur. Enerji azalar variantı isə yanlışdır. Deməli, cavab 1-5 olmalıdır. Hansı ki, verilən variantlardan A variantına uyğun gəlir. 5-ci sual. İnduktivliyi 80 millihenri olan sarğacdan keçən yükün miqdarı Q/5 Coulomb qanunu ilə dəyişir. Maqnit sahəsinin enerjisini tapın. Yenə bilirik ki, I bərabərdir. Əgər bizə yük verilibsə müəyyən qanunla dəyişir. I bərabərdir Q-nün, yükün zamana görə törəməsi cəryan şiddətinə bərabərdir. 5T-nin zamana görə törəməsi elə 5 amperdir. Buradan istifadə edib enerjini hesablaya bilərik. Maqnit sahəsinin enerjisi bərabərdir LI kvadrat böl 2. 80 millihenrini 8-10 üstü mənfi 2 kimi yazmaq olar. Vurulsun I-nin kvadratı, I 5-dir, kvadratı, 5-in kvadratı 25, bölünsün 2. 8-i 2-ə bölsək 4, 4-ü 25-ə 100, bunu da 1/100-ə vursaq, qalar 1 joule, C variantı. 6-cı sual. Sarğacdakı cəryan şiddəti 2 amper olduqda maqnit sahəsi enerjisi 0.8-dir. İnduktivliyi tapın. Burada da yenə enerji bərabərdir L vurulsun I-nin kvadratı böl 2. Qiymətləri yerinə qoya bilərik. Bizdən induktivliyi soruşur. L bərabərdir 2W bölünsün I-nin kvadratı. 2 vurulsun W, yəni enerji 0.8. İ-nin kvadratı da 4. Deməli, 2 ilə 4 ixtisar getdi. 2, 0.8-də 2-yə böləndə 0.4 henri olar. Doğru cavab A. 7. İnduktivliyi 6 millihenri, aktiv müqaviməti 0.7 ohm olan sarğacın uzandakı gərginliyi 2.8 voltdur. Maqnit sahəsinin enerjisini tapın. Deməli, bizə nələr verilib? Gərginliklə müqamət verilib, bir də induktivlik. Əvvəlcə, dövrə istəyəsi üçün 10 qanunu əsasən yaza bilərik. I bərabərdir U bölər. U 2.8-dir. R 0.7. 28-i 7-yə bölsək 4 amper. Maqnit sahəsi enerjisinin düsturu da yenə də L I kvadratı böl 2 ilə hesablana bilər. L cavablar millin olduğuna görə 6 millihenrini çevirmirik. İ-nin kvadratı, 4-ün kvadratı 16 böl 2. Deməli, bu da eləyər 96 böl 2, 48 milli joule.
Doğru cavab D. Joule bölünsün amper kvadratı ifadəsi ilə hansı fiziki kəmiyyət müəyyən olunur? Joule bilirik ki, enerjinin vahididir. Amper kvadrat da cərəyan şiddətinin. Buradan enerjinin cərəyan şiddətinin kvadratı ilə bağlı düsturundan istifadə edə bilərik. Li kvadrat bölü 2. Yəni, Joule bərabərdir. Henry vurulsun amper kvadratı olur düstura əsasən. Joule amper kvadratına böləndə də nə alınar? Joule böl amper kvadrat bərabər olar 1 Henry-ə. Henry də bildiyimiz kimi induktivliyin vahididir. Doğru cavab Y. 9. Sarğacların maqnit sahələ enerjidə nisbəti W1 bölünsün W2 nəyə bərabərdir soruşulur. Qrafikdən görürük, şəkildən görürük ki, induktivliklər bir-birinə bərabərdir. Burada fərqli olan nə olacaq? Təbii ki, cərəyan şiddətləri. Deməli, birincinin müqaviməti R-dir, ikincinin müqaviməti 2R-dir. Buradan da yaza bilərik nəyi? Cərəyan şiddətlərinin nisbətini tapa bilərik. Paralel birləşmədə gərginlik sabitdir. Gəlin, I1 böl I2-ni tapaq. I1 böl I2, R2 böl R1-ə bərabərdir. Ohm qanunu əsasən I bərabərdir, U bölür. R2, 2R-dir, bölünsün R. Nisbət bərabərdir 2-yə. R-ləri ixtisar edirik. Və bilirik ki, enerji Li kvadratı bölü 2 düsturun əsasən təyin oluna bilər. W1 bölünsün W2. Bərabərdir I1-in kvadratı bölünsün I2-nin kvadratı. I1 böl I2, 2-dirsə, 2-nin kvadratı neçə eləyər? Təbii ki, 4 eləyər. Doğru cavab Bakı. B. 10-cu sual. Sarğacın induktivliyini 2 dəfə azaldıb. Cərəyan şiddətini 6 dəfə artırdıqda maqnit sahəsi enerjisi necə dəyişər? Artıq bu düsturu yazmaqdan hamı əzbər biləcək. Li kvadrat böl 2. İnduktivliyi 2 dəfə azaldırıq. Cərəyan şiddətini 6 dəfə artırıq. 6-nın kvadratı neçə eləyər? 36. Artım daha çoxdur, azalma azdır. Yəni, 36-nı böləcək 2-yə. 18 dəfə artmaya uyğun gələr. Deməli, doğru cavab olacaq burada Y variantı. Sonra 11-ci sualda sarğacda yaranan öz-özünə induksiya EEG-sinin modulunun cərəyan şiddətinin dəyişmə sürətinin asılı qrafiki verilib. Sabit cərəyan dövrəsinə qoşulmuş həmin sarğacdan 3 amper cərəyan şiddəti keçdikdə maqnit sahəsi enerjisini hesablayın. Öz-özünə induksiya EEG-sinin modulu bərabərdir. Bildiyimiz kimi L vurulsun, delta I bölünsün, delta T-dir. Buradan istifadə edib əvvəlcə induktivliyi tapsaq, onda yaza bilərik ki, deməli, 1.6 bərabərdir. L vurulsun, delta I böl delta T, buradan qeyd edək. 1.6-ya uyğun gələn cərəyan şiddətinin dəyişmə sürəti 8-dir. Olacaq L vur 8. Buradan da L-i tapaq. L bərabərdir 0.2 Henry. Bu nəyə görə lazımdır? Cərəyan şiddəti verilib enerjini hesablamaq üçün. Yenə Li kvadratı böl 2 düsturuna əsasən L 0.2-dir. İ-nin kvadratı 9 böl 2. Bu da eləyər 0.1 vur 9, 0.9 joule. D variantı. 12. İnduktivliyi 5 milli Henry olan sarğacdan keçən elektrik yükünün zamanı asılı qrafiki verilib, sarğacın maqnit sahəsi enerjisini hesablayın. Bilirik ki, I bərabərdir Q böl T ifadəsi ilə təyin olunar. Deməli, Q-nün 8 kulon olduğu zaman 10 saniyədir. Buradan istifadə edib əvvəlcə cərəyan şiddətini tapırıq. 8 bölünsün 10 bərabərdir 0.8 amper. İnduktivlik verilib. Yenə enerji bərabərdir Li kvadrat böl 2. B
5, cavabı milli ilə soruşduğuna görə çevirmə aparmıram. 5 vurulsun. İ-nin kvadratı 0,64-dür. 0,64 bölünsün 2. Deməli, 5 vurulsun 0,32 eləyir. Onu da belə yazıq. 5 vurulsun 32. Bu da neçə eləyər? 20, 32-ni də 20-yə böləndə 1,6. 160 böl 100-dür. 1,6 col edər. Dəcəcə milli col edir. Bizdən onu soruş. A variantı. 13. Buna oxşar sual yuxarıda var idi, amma yenə də biz həll eləməyə çalışaq. Burada görürük, R-lər də fərqlidir, L-lər də fərqlidir. Dövrə hissəsi üçün Ohm qanunu əsasən yaza bilərik ki, U konstantı burada yer gəlmişkən paralel birləşmədir. İ 1 bölünsün İ 2, R 2 böl R 1-ə bərabərdir. İkincinin müqaviməti 2R-dir, birincinin müqaviməti R-dir. 2R bölünsün R, bərabərdir 2. Deməli, İ1 bərabərdir 2, İ2-yə R-lər ixtisar olunur burada. Deməli, İ1 bərabərdir 2, İ2, bu doğrudur. Onda cəryanla bağlı digər bərabərliklər yanlışdır. Sonra enerjini soruşur. Enerjini soruşanda artıq biz Li kvadratı böl 2 ifadəsindən istifadə edə bilərik. L1, I1 kvadrat, 2-lər ixtisar olunur. L2, I2 kvadrat. L1-in əvəzinə yazıram 2L, L2-nin əvəzinə L. İ1 kvadrat böl İ2 kvadrat. Bunun əvəzinə də yazırıq 4. Yenə L-lər ixtisar olunar. Burada qalar 8. Yəni W1 8, W2-ə bərabər olacaq. Digərləri də dediyimiz kimi yanlış variantlardır. Doğru cavab oldu burada. 1 ilə 3. B variantı. 14. Sağırdakı cərəyan şiddətini 3 dəfə artırdıqda mayın sayısı enerjisi necə dəyişər? Yenə yazıram düsturu Li kvadrat böl 2. L konstantdır. Enerji İ-dən kvadratik asılıdır. Cərəyan şiddətini 3 dəfə artırdıqda 3-ün kvadratı 9. Enerji 9 dəfə artar. D variantı. Gəldik 15-ci suala. Ferromaqnit istilik sağaca daxil edildikdən sonra sağacda maqnit sahəsinin enerjisi və maqnit seli necə dəyişər? Deməli, istiliksiz sağacın induktivliyi L0-dırsa, istilik daxil edəndə L deməli bərabər olur mu L0-a. Yəni mu artdığına görə L artır. Bizdən də maqnit sahəsinin enerjisi və maqnit selini soruşur. Buradan görürük ki, reostat yoxdur. Burada sadəcə sabit müqamət verilib, rezistor. İ bərabərdir, U bölünsün, R. U bölür. U sabit, R sabit olduğuna görə burada İ də sabitdir. Deməli, L isə necə dəyişir dedik? Mü dəfə artır. L artır, İ sabitdir. Bizdən maqnit sahəsinin enerjisi və seli soruşur. Enerji Li kvadrat böl 2-dir. İ dəyişmir, L artır. Deməli, maqnit sahəsinin enerjisi artmalıdır. Sonra maqnit seli də L vurulsun İ-dir. Li, maqnit seli, fi bərabər Li. İ sabit, L artır. Deməli, maqnit seli də artır. Hər ikisinin artdığı variantına baxırıq. Uyğun gəlir Y variantı. Gəldik 16-cı suala. İnduktivliyi məlum olan cərəyanlı sağacın maqnit sahəsinin enerjisini hansı cihazın köməyi ilə ölçmək olar? İnduktivlik məlumdursa, Li kvadratı böl 2-dən istifadə edərik.
Deməli, bizə nə lazımdır? Cərəyan şiddətini ölçmək. Bunun üçün də ampermetrdən istifadə olunur. C variantı. 17. Sağırdakı cərəyan şiddəti necə dəyişmək lazımdır ki, maqnit sahəsinin enerjisi 5 joldan 80 jola qədər artsın? Deməli, əvvəlcə enerjinin qiyməti 5 jol olub, sonra isə 80 jol olub. Gördüyünüz kimi, deməli, burada enerji 16 dəfə artıb. Verilmiş sağacda induktivlik sabit olur. Enerji L kvadratı böl 2 ilə hesablanır. Buradan da istəsəniz ini taparsınız. İ kök altında 2W bölünsün L-dir. Yəni, İ enerjidən kök altında düz asıdır. Enerji 16 dəfə artıbsa, buradan kök çıxır 4. Deməli, cərəyan şiddəti 4 dəfə artır. 18. Sağacın daxilindəki maqnit sili 0.3 Weber-dən 0.7 Weber-ə qədər artdıqda, maqnit sahəsi enerjisi 0.4 joul artdı. İnduktivliyi hesablayın. Deməli, burada W2 bərabərdir. W1 üstə gəlsin 0.4-dür. Enerjinin sellə bağlı ifadəsini yaza bilərik. W2-nin əvəzinə Φ2 kvadrat böl 2L bərabərdir. Φ1 kvadratı böl 2L üstə gəlsin 0.4. Buradan istifadə edərik. Φ kvadratı böl L-i, Φ1 kvadrat böl 2L-i sol tərəfə keçirərik. Onda alınar nə? Φ2 kvadrat böl 2L çıx Φ1 kvadrat böl 2L bərabərdir 0.4-də. Deməli, buradan da 1 böl 2L-i çıxardırıq mötəzə xaricinə. Φ2-nin kvadratı, Φ2-nin içəri 0.7, kvadratı 0.49 çıxılsın. 0.3-ün kvadratı, 0.3-ün də kvadratı 0.9 eləyər. 0.9 bərabərdir 0.4-də. 0.49-dan 0.9-a çıxsaq, burada nə qalacaq? Deməli, bu fərqin əvəzinə bir qiymətini yazaq. Necə olacaq burada? 0.40 və ya 0.4. 0.4. 0.4-lər də ixtisar olunar. Qalacaq 1 və bunları da ixtisar edə bilərik. Ya da ayrıca yazım kənardan. 0.4 bölünsün 2L bərabərdir 0.4-də. Deməli, 1 bərabərdir 2L-ə, L də bərabər 1 böl 2, yəni 0.5 Henry olar. 19-cu sual. Reostatın sürgü qolunu sola sürüşdürsək, sağacın maqnit sahəsi enerjisi, maqnit seli, induktivlik necə dəyişir? Soruşur. Bu tip suallara əziz abituriyentlər xüsusi diqqət edin. Çünki reostat suallarını çox vaxtı qarışdırırlar. Deməli, burada nə bilmək lazım? Reostatda cərəyan keçən hissə, yəni işlək hissənin uzunluğu hansı hissədir, onu bilmək lazım. Baxın, bu hissə cərəyanın keçdiyi hissədir. Buna deyirik işlək, işçi hissə və ya işlək hissə. Buranın uzunluğu da olsun L. Sürgünü deyir ki, sola çəkdikdə. Bax, bu sürgünü sola çəkəndə cərəyan keçən hissənin uzunluğu artır. Biz də bilirik ki, R bərabərdir, rho L bölünsün S. Uzunluq cərəyan keçən hissənin uzunluğu artırsa, müqavimət artır. Burada mənbə sabitdir, EG-si sabitdir bunun. Deməli, İ, R-dən necə asılıdır? Tərs asılıdır. R artıbsa, deməli, cərəyan azalar. Maqnit sahəsinin enerjisi, bildiyiniz kimi, Li kvadrat böl 2-dir. Cərəyan azalıbsa, enerji azalmalıdır. Deməli, maqnit sahəsinin enerjisi artır ifadəsi, bax, bu yanlışdır, çünki artır deyir. Sonra baxaq maqnit selinə. Maqnit selinin düsturu necədir? Fi bərabərdir L vurulsun I. Cərəyan şiddəti azalırsa, maqnit seli də azalır.
Deməli, maqnit seli azalır ifadəsi bu doğrudur. Maqnit seli artır yanlışdır. İnduktivlik. İnduktivlik isə bilirik ki, fidən, idən asılı deyil. O, asılı mühitin maqnit xassəsindən, sarğıların sayından, uzunluqdan, enkəsi sahəsindən. Deməli, burada L dedik ki, cəryandan asılı deyil. İnduktivlik dəyişmir ifadəsi doğrudur. İnduktivlik artır yanlışdır. Maqnit sahəsinin enerjisi demişdi ki, azalır olmalıdır. Yuxarıda artır vermişdi. Deməli, burada nə olacaq cavab? 3, 4, 6. Cavab 3, 4, 6. Bunu da aşağıdan qeyd edirəm. Keçdik 20-ci suala, bu bölməyə aid sonuncu sual. Sabit yerin mənbəyinə qoşulmuş maqnit sahəsinin enerjisi. Dəmir içlik daxil etdikdə artır. Deməli, bilirik ki, enerji L-dən düz asılıdır, L də μ-dən düz asılıdır. İçlik daxil edəndə L artır, deməli, maqnit sahəsinin enerjisi də artar. Deməli, 1-ə uyğun gəldi, içlik daxil etdikdə artar. Sarğacdan çıxartdıqda L azalar, deməli, enerji də azalacaq burada. Azalar B variantı. Dəyişməz. Deməli, burada cəryan şiddətini artırdıqda deyə. Cəryan şiddətindən enerji kvadratik asılıdır. Cəryanı artıranda enerji də artır. Bura AC uyğun gəlir. Cəryan azaldığında enerji azalır. Deməli, burada cəryan azaldıqda enerji azalır. D variantını da əlavə edirik. Sarğacdakı cəryan şiddətini sabit saxladıqda, deməli, induktivliyi də dəyişməsək, enerji dəyişməz. Deməli, cavab belə olacaq. A, C, B, D və Y. Beləliklə, əziz abituriyentlər, videonun sonuna gəldik. Ümid edirəm, video sizin üçün faydalı olar və siz qəbul imtihanında fizikadan yüksək nəticə əldə edərsiniz. Hər birinizə təşəkkür.